Ötən gün axşam saatlarından Quba rayonunda güclü külək müşahidə olunur. Külək nəticəsində rayon ərazisində yaşayış evlərinə və digər infrastruktur obyektlərinə ziyan dəyib. Güclü külək Qubanın ən çox Qımılqazma kəndində ciddi fəsadlara səbəb olub. Bu kənddə bir neçə evə ziyan dəyib. Hazırda qarşısında dayandığımız evin dam örtüyü isə tamamilə uçulub. Ev sahibi İqrar Qəribovun sözlərinə görə hadisə səhər saatlarında baş verib. Xoşbəxtlikdən hadisə zamanı xəsarət alan olmayıb. Gecə saat 3-4 radələrindən başlayan külək, o üçün gecə səhərə kimi daha yata bilmədik də. Səhərdə durdu, gördük damımız aşıb, ev çat atıb, bütün pis gündədir də. Daha oğul uşağı göndərdik qonşunu evinə, yenə də sağ olsunlar. Hədsiz, hədsiz, laf hədsiz güclü. Daha divarlara çat düşüb, da bundan artıq nə, pis gündədir, şəraitim vaxtı dağılıb gedib. Hadisə yerinə yerli qurumların nümayəndələri baxış keçirib, hazırda dəymiş ziyanla bağlı araşdırma aparılır. Bugün səhər saatlarından başlayan güclü külək ərazidə bir sıra fəsadlar törədib. O cümlədən bu əyani şəkildə gördüyümüz yanında durduğumuz bu evin də dam hissəsini uçurdub. Ərazidə digər yerlərdə də 1-2 evə yüngül xəsarətlər verib, amma bu həcmdə deyil, yəni hal-hazırda gördüyümüz evin həcmdə deyil. Müəyyən o yaşlı bir neçə qoz ağacın qol budan qırıb, düz gediş-gəliş sahə deyil. Amma tapışıq vermişik ki, Qəçəş kəndində var elə bir məsələ, yola enmişdi. Onları biz nəzarətə götürmüşük, tapışıqlar vermişik, yığışdırılır. İndi hal-hazırda da evin sahibinə biz baxacaq tikinti materiallarını ən azından təcili bu vəziyyətdən çıxmaq üçün palatka, digər hansı vasitələrini kömək elə biliriksə, çalışırıq kömək eləyək. Güclü külək nəticəsində Qubada təkcə yaşayış evləri deyil, eyni zamanda yol kənarındakı reklam lövhələrinə də ciddi ziyan dəyib. Hazırda gördüyünüz reklam lövhəsi tamamilə uçulub və bu da küləyin necə güclü olduğunu bir daha sübut edir. Təbii fəlakət nəticəsində həmçinin dəmir əsarlar da sıradan çıxıb. Hazırda Quba rayon Fövqəladə Hallar Komissiyası tərəfindən küləyin törətdiyi fəsadlarla bağlı qeydiyyat aparılır.